Mən bu günləri çox sevinirəm. Mən toyun əvvəlindən oturmuşam orada. Mənlə oturan yuristlər, orada həkimlərdir, professorlardır. Orada universitetin müəllimləridir. Hamımız bu günləri sevinirik Can Əlinin bugünkü günü üçün. Mən xahiş edirəm, Can Əli, yüksək dərəcə alqışlayaq, xahiş edirəm. İcazə versənə bir pillə qalxın məndə. Biz xalq artistləri, əməkdar artistləri hamısını yola verdik. İndi öz evimiz, öz qızanımız. Yəni ki, bu günləri ailə üzvləri otururlar burada bu məclisdə. Mən bu günləri çox şərəf duyuram. Bu məclisdə özümü çox nəhəng bir oğlan kimi sayıram. Mənim Can Əlim var. Bakının ən gözəl, sevimli güşəsində, sevimli bir şəhərində bu məskəndə Can Əlinin nəvəsinin toyudur. Mənim bir arzum var. Can Əlinin son balasının nəvəsinin toyunda biz hamımız birlikdə o toyu görək. Mənə bir balaca bir şeir kimi bir şey oxuyacaq. Ver onu mənə. Cəm ola cümlə gözəllər, sənə yeganə deyərlər, ay hacı. Sonra layıq. Cəm ola cümlə gözəllər, sənə yeganə deyərlər, yığılar əli cavahir, sənə zürdanə deyərlər. Göstərmə gül cəmaldı biyə, yığlar əri cavahir, sənə dürdanə deyərlər. Göstərmə gül cəmaldı biyə, özvi nəzərdən saxla. Qorxuram nənə canı, qorxuram. Ey, qorxuram sadəlikli car çəkib hər yana deyərlər. Səndə var başqa əlamət, onu heç kəs bilmir. O mənim qəlbimdədir, agillər pünhana deyərlər. Sənsiz bir gülüşən ala, cəhcəy edən bülbüllər. Ay canı, bülbüllər məndən ota, dərdləri bağban ediyərlər, gələməm. Əli İbrahimovə iş bozun, al işlər. Yenə gəlir yaz ayları, yenə gəlir yaz ayları. Thank you.
Amin. Əbim Rəhimov. Əbim sizləri. Eşq olsun Hacı Canəliyə.